Salam əziz izləyicilərim, sizi Binədən salamlayıram. Bugün sizə Binədə magistral trasın üstündə olan işlək obyekti sizə təqdim edirəm. Əzizlərim, kimin ki imkanı var, kimin ki bunu yerə yatırmayın, bunu belə yerə sərmayə qoyun. Əzizlərim, bu obyekt iki mərtəbəli hal-hazırda obyekt kimi fəaliyyət göstərir. Mübadilə ilə arenda haqqı 3000 manatdır. Buyurun sizə obyektlə tanışırıq. Bu hissəsi mətbəxtdir. Ədəbxanadan sandıqdır. Bu hissəsi sıxlaqdır. Bunların əlində də hamısı olmaz, biz də başa əyri olmaz. Qiyməti 330 min manatdır. Yəni, vaxtı ilə buna 335-də verdilər, vermədi. 350-yə qoymuş. İndi elə bir şey düşür ki, buna böyük bir şeydə, Allah hamın arzusunda yedirsin, böyük bir obyekt alır. Ona görə də yəni bunu satıb, iki pulu üstə qoyur. Oldu əzizlərim, kim istəsə müraciət edə bilər, sənədlərdə qaydasındadır. 330 min manat. Yəni, real alıcı üçün yenə də qiymətdə razılaşma olacaq. Hal-hazırda aylığı 3 min manata arayadadır.